Salam kanalımızın değerli izleyicileri, yeni bir mənzildə hamınızı salamlayıram. Bugün satışa çıkmış bir otaqdan iki otağa düzəlmə mənzil haqqında sizlere ətraflı məlumat verəcəm. Mənzilimiz haqqında bir qədər, xahiş olunur kanalımıza abunə olun, videolarımızı axıra qədər izləyin və fikirlərinizi paylaşmağı unutmayın. Və dərhal yeni videolardan xəbərdar olun. İndi isə mənzilimizin təqdimatına başlayırıq. Təqdimata birbaşa başlayıram yataq otağından. Dəyərli izləyicilərimiz, mənzilimiz bu bir otaqdan iki otağa düzəlmə 55 kvadrat metrdən ibarətdir. Qaz su işıq təminatı daimidir. İnternet sistemi problemsizdir. Buyurub baxa bilərsiniz. Mənzilimizdə yəni təmir zamanı bahalı və keyfiyyətli materiallardan istifadə olub, zövqlə təmir olunmuşdur və az bir müddətdə yaşayış olub. Mənzilimizin baxış dərəcəsi əsas yoladır, yəni birbaşa gün çıxan mənzildir. Mənzilimizdə qaz su işıq təminatı daimidir, sənədlər qaydasındadır, yəni alıq-satqa tam hazır vəziyyətdədir. Mənzilimizdə heç bir avadanlıq götürülmür, yəni bütün mənzildə nə varsa hamısı qalır, mənzilin qiymətinə daxildir, yəni içində olan avadanlıqlar. Mənzilimizin bura, dəyərli izləyicilərimiz gördüyünüz kimi, əsas giriş qapı hissəsidir. Əsas giriş qapı hissəsindən belə bu şəkildə daxil olduq mənzilimizə. Məndən burada sağ tərəfdə qardrop burada yığılıb, məndən sol tərəfdə burada sanitar qovşağımızdır. Sanuzel sanitar qovşağı bir yerdədir. Dəyərli izləyicilərimiz gördüyünüz kimi, bura bizim sanitar qovşağımızdır. Duş hava kabinası, unitazı, moydadırı, su şirkası, yer, yəni isti poldan, qrant mərmərdən ibarətdir. Gördüyünüz kimi, zövqlə təmir olunub, bütün aksesuarlar hamısı yerləşdirilib, hazır vəziyyətə gətirilmişdir. Yəni, alan şəxs birbaşa alıb, mənzilimi yatırımı kimi də istifadə edə bilər. Özü, məsəlçin, yaşamaq üçün də çox əlverişli variantlardan biridir. Bura isə bizim mənzilimizin dəyərli izləyicilər qonaq otağıdır. Burada belə bir qonaq otağının mətbəx bir yerdə olduğuna görə studiya tipli, yəni mətbəx studiya deyək bu varianta. Yəni gördüyünüz kimi burada bizim mənzilimizin bu mətbəx hissəsinin arasını, yəni şüşə ilə də bağlamaq olar, əlavə olaraq, yəni bağlatdırmaq olar hər bir variantda, yəni imkan var. Mənzilimizin döşəməsi parketdən, bambuq parketdən ibarətdir. Aboylar hamısı zövqlə, yəni rəngə uyğun hər bir şey yerindədir. Bura bizim mənzilimizin baxışıdır, panoramasıdır. Burada isə bizdə belə bir şkaf yığılmışdır. Burada isə kombi sistemimizə tamısı yerləşdirib, hazır vəziyyətə gətirilmişdir. Buyurun, baxa biləş, dəyərli izləyicilərimiz, əlavə olaraq dərin şkafdan ibarətdir. Yəni, mənzilimizin bir eyvanı var, mənzilimiz bir otaqdan iki otağa düzəlmə 55 kvadrat metrdən ibarətdir. Qaz su işıq təminat daimidir, sənə çıxarış qupçadır. Gördüyünüz kimi, burada da həmçinin mətbəx mebelindən sonra burada, yəni paltar yüyəni, xala denliki, əlavə olaraq belə bir şkafı, aspirator, qaz peçi, hər bir şey yerləşdirilmişdir. Yəni əlavə olaraq geniş bir yerdə qalır. Gördüyünüz kimi burada bizim atoplenmalarımız hamısı yerləşdirilmişdir. Əziz və hörmətli izləyicilər, bir də ətraflı mənzil haqqında bir daha deyim, yəni bununla da mənzilimizin təqdimatını yekunlaşdırıram. Yəni mənzilimiz yerləşir Yeni Yasamalda, düz mərkəzində, Bravo Marketdə üzbəyüz, Bazar Store binasında 19 mərtəbəli binanın 13-cü mərtəbəsində bir otaqdan iki otağa mətbəx studiya tipli mənzilimiz bugün satışa çıxıb. Mənzilimizdə qaz su işıq təminatı daimidir. 2 sürətli lifti var, 3 mərtəbə yer altı avto dayanacağı var,
Burada internet sistemi problemsizdir. Qaz su işıq təminatı daimidir. Real müştərilərimiz buyur müraciət edə bilərlər. Ekranda gördüyünüz nömrələrə, yəni hər hansı bir sualınız olarsa mənzil haqqında buyurub müraciət edə bilərsiniz. Bugünkü gün mənzilimiz tam əşyalı şəkildə satışa çıxıb, buyurub müraciət edə bilərsiniz. İndi isə sağ olun, yeni bir mənzildə görüşənə qədər.